Herkese yepyeni videoda salam dostlar. Ee, Bugün sizlerle yeni ev kuracağıq. Dostlar, bu arada mən video əvvəl çox kastım. Buralarını düzləşdirdim. Bir də özümə it sahib elədim dərkən gəldi it. Ota görüm sən. 34. İndi sizə video əvvəlli kastığım ləvazımatları göstərim. Bir de bunlardır. 1, 2, 3, 4, 5. 5 stek, bir dənə də 52 də odun toplamışam. 58 də taş, 21 dənə sini çevirdim. 2 dənə də bu baltanın üstünə basanda o üstü yonursa belə elə oldu da. İndi gəlin evi qurmağa başlayaq. Amma bu ev çox həqiqətən həddindən artıq məncə çox qəşəng olacaq. Yəni mən elə təsəvvür edirəm. Bir də bunları alım. Özümə indidən eş lazım deyil. Hə. Bu ev ta sadə evdir deyə qəşəng deyil də. İndi modern evlər düzəltmək istəyirəm. Yəni elə xoşuma gəlir də. Buradan qoydum. 1, 2, 3, 4, 5. 5. Ha, bu kadar bəsdir. 1, 2, 3. 3'e. Ondan sonra təzədən belə 1, 2, 3, 4, 5. Bir də bu evi qıraq. Oy, bu evi deyirəm. Odunu qıraq. Bu odun bizə mühəndisliyi törədəcək. Siz bunun yarpaqlarını qırın. Tez, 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 tez. Dostlar, video əvvəli dəhşət çox kastım, yəni. Buradan bilmirəm, görürsünüz bütün ağaclar zat yoxdur. Ancaq yarpaqlardır. Nə ağac, hə? Tez kasalım. Dostlar, bu videoya 20 like gəlsə sevinərəm. Videolar üçün çox əziyyət çəkirəm. Qardaşım asqırdı. Hə, nəysə. Bunları əkdik. 1, 2, 3. Bu bizə stik elədi. 1, 2, 3. Hə. Bunu stik elədik. Hə. 2, 3, 4, 5. Hə. Bunları belə birləşdirək. Buradan bunları birləşdirək. Aha. Hələ ki qəşəng, çox qəşəng gedirik. Hə. İndi eyni şeyi buradan təkrarlayacağıq. 1. Amma burada 4-də olacaq. 1, 2, 3, 4. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4. Aha. İndi buradan bir boşluq qoyacağım ki, qapını quraq da. Bir dənə qoydum. 1, 2, burada. Hə. Elə bil ki, burada mən 4 daş qoyacaqdım. Mən qapını 2-2 qoyuram prosto. Elə bir bu qapıdır da, bax bu qapıdır. Yəni elə təsəvvür eləyin. Üstümüzdə yemək var, ha. Yemək ye. Dostlar, bu arada setlər ucu səviyyəsi azaldı. Baxın, qırmağa başlayacaq ta. Çünki həqiqətən yanımda video əvvəl çoxlu creeper partladı. 1, 2, 3, 4, 5. Aha. 1, 2, 3, 4. Ağacı zat dəymirik. Ha. 1, 2, 3, 4, 5. Aha. Ha, belə oldu. İndi buradan quraq. 3 idi də, hə. 1, 2, 3. İndi biraz da eləyəcəyik də. 3, 1, 2, 3. Bunu qoyduq. Tamam. Buradan 4 4 idi de. 1, 2, 3, 4. Ha, 4 oldu. Ama ta burada çekimi edemeyeceğiz. Bak burada çekimi bu iki boşluk olmayacak. Çünkü burada kapı yoktu da. Elə 1, 2, 3, 4. Ben diyorum burada. Ha. Koyduk bunu. Ha. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Özüm bir de artık sayıram ki bunlar da var. 2, 3, 4, 5. 2, 3, 4, 5. Buradan birləşdirək belə. Ha, qorxdum. Ha. Belə. Ah. Ha, bunu quraq. Məncə bu ev qəşəng olacaq. Mən elə düşünürəm. İnşallah qəşəng olar. Belə bir şey. Elə bir buradan da mərdivan qoyacağam. Burası belə şüşə olacaq. Bu iki hissə. Buralar tam olacaq. Buradan da pilləkən qoyacağam belə. Ha. İndi evin burasını düzəldək. Yeri şey olsun da tahta. Ha. Götürdük. Gedək şey düzəldək. Tahta. Bir stek yaxşıdır. Aha, oldu bir stek. 32 tane kaldı. Heh, tez gel. Geldik. Burada tezden qurmağa başlayaq. Dostlar, yəqin ki, böyle məncə evi tamamlaya bilməyəcəyik. Çünki bəzi əşyaları toplamamışam. Amma mən bu bölümdə biraz eləyəcəm. Gələn bölümdə bu evi çalışacağam, tamamlayaq. Yəni çalışacağam. Elə məncə gələn bölümə tamam... Hayda, qurtardı. Gələn bölümü elə tamamlayarıq məncə. Hayda, məs niyə o qədər? Neyse. 1, 2. Hah, oldu bu. Gözlə görək. Hah, olur. Onda bunu da belə qoyaq da. Belə bir şey qoyduq da. Əslində neyse, bunları qıraq, qalsın üstümüzdə. Amma dostlar, mən əşyaları bilmirəm, daşıyım, bura daşımayım. Məncə daşıyım. Bu ev əlavədə qalsın heç olmasa. Oy səni, oy səni, oy səni. Oy! Toxunursa da tək gəlin də. O bir o dəqiqə fırlanır ki, dost olar məndən. Qorxaqsan. Hə. Bunları qoyduq. Tez yataq. Üstümüzdə bir dənə var idi. Hə, bunu qoyduq. Belə bir stekdə götürüm. Daha doğrusu 52 dənəsini. Götürüm. 2 dənə də bunu götürüm. Əslində bu bölümdə qutara bilərik. Amma təkcə birinci mərtəbəsini mən iki mərtəbə eləyəcəm. Elə bil ki, necə? Bax, bir mərtəbənin qapısını burada eləyəcəm. Sən ay da creeper. Orada partlamaq şeysin. Qorxdum hə. Hə, sözüm yarımçıq qaldı. Hə, buradan birinci mərtəbənin qapısı olacaq. Buradan da buradan eləyək, yoxsa buradan. Buradan qoyum da lap belə qəşəng görsənsin. İkinci mərtəbənin də qapısını buradan belə qoyacağam. Pilləkəndən çıxacaq yuxarı. Elə eləyərəm. Hə. Necə eləyək? Ev yadımdan çıxdı ya. Hə. Haydi mən bunları gərək çevrim moduna biraz çevrim. Onunla pilləkən düzəldim. Evi yəni ağlımda biraz qalıb. Hə. Evi biraz yəni düşünmüşəm. Belə eləyim, belə. Tez ilk öncə bunları çevirək, 82 də olur. Demək ki, mən hamısını elədim. Ay səni. Ay səni, ay səni. Hamısını çevirdim, hə. Əşetsiz olmaz, əlavədən qalar. Pilləkənlər... Mən niyə sandığa girirəm? Hə. Əla, bax, bundan istəyirdim. Bir... Eləyək də bir... Bu qədər bəsdir. Hə, bəs bu qədər. Evin üstünü şey eləyim. Üstümüzdə bunlar qalıb. 9 dənə qoyum. Bunları qoydum, hə. Tez bunları da qoyum. Tez. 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 Baxın, 1 isə 5 tutursa 1, 2, 3, 4, 5. Tez 5 dənə də eləyim. Elə burada eləyim də. 5-də 25 də lazımdır. 25, 1, 2, 3, 4, 5, 6, 7. Hə. Tez bunlar qoy. Aha, 3 daha artıq qaldı. Heç olmaz. Hə. Baxın. Belə. Buranın da bütün yeri belə eləyək də. Ev məncə qəşəng olacaq. Buradan həm də belə şüşə qoyacam, belə daha qəşəng görsənəcək. Yaxşı olsa yorumlara yazın. Amma çəkinmədən yazın da fikrim olsun heç olmasa. Əsas sizin bəyənmənizdir. Heh. Buradan qoyun. Buradan qoyun da. Oy. Buradan amma belə qoyaq bəlkə. Gözləyin. Gözləyin. Bax belə. Bunu qıraq. Qardaşım da Minecraft oynayır. Onun səsi gəlsə, yəni üzürlü sayın. Bax. Ay səni, hər şey heç olmaz. Buradan belə oldu. Dediyim kimi olmur. Hər şey buradan qoymasaq da olar. Canım, bir buradakı camları qoyaram. Bunlar da artıq qaldı. Daha neyniyəm bunları? Bunları sandığa qoyaq da. Mən bəzi blokları taxta ilə necə deyim, yonacam da, yəni bildiniz necə. Tam belə deyə bilmirəm. Biraz deyil ya, yordum. Bu qədər bəsdir. Üstümüzə heç oldu qaldı 25. Baxın, buraları ölçürəm, çünki buradan belə pis görsənəcək. Onda mən niyə bunu belə elədim? Onda bunları qırım da. Bunları götürüm onda. Buranı eləməyək. Buranı eləməyək. Bura lazım deyil. Buranı eləyək bir də. Всё. Sizin üçün daşları qırdım. Çünki buradan belə yaxşı görsənmir. Əsas dəniz tərəfdən daha belə qəşəng görsənir. Bayaq dedim. Tez qoyaq. Qoyaq belə. Camları da gələn bölüm eləyərik. İnşallah. Hə. Bir də mən buradan belə balkon eləmək, balkon yəni hədə balkon eləmək istəyirəm buradan. Belə yaraşar görən. Eyə görək. Ay. Belə, belə, belə. Arxaya gedim biraz. Belə, belə, belə. O, mən niyə ora qoydum? Hayda. Əsəb oluram, he. Oy, sənə qalırsan. Neyse. Qalırsan qal. Nə biçim. Bir də buradan ora gedib düşmək var. Ha. Elə qalır qalsın, nə biçim. Əsəb oluram mən. Ha. Bax, bunu belə qoysaq, onlar da yaraşır. Baxın, buradan da belə torç qoyaq, belə. Ha, oradan qoymaq olmadı. Və yaxud da buralara qoyaq belə. Belə baxaq da, oy da nə qəşəng oldu. Prosto belə tam açıq olsa, tam da. Baxın, bu hissi olmasa, bu şeker tozu var, bax, o hissi olmasa çox daha qəşəng olar. Hə, nəysə. Onda evi buradan belə bağlayayım, təzədən eləyim. 12 dənə. Buranı belə örtdüm. Aha, bir dənə buranı belə. Bunları qoydum belə. Buradan da belə qapı olacaq. Aha, hər şey süper oldu. Çox qəşəng, süper. Hə. Qapını indidən eləyək tez. Olmur da. Məcbur crafting table-da eləyək. Tez evə gedək. Önəmli ləvazimatları eləyək. Tez tez. Dostlar, bu arada mən bu dəyərli, nadir olan şeylər, yəni nadir yox da dəyərli şeyləri qoydum bura. Dəyərli şeyləri bura qoymuşdum. İndi, aha, burada bir dənə şey var imiş. Bunu da qoyaq. Altın parçacığı. Bunu qoydum bura. 22 də odunu qoydum bura. 2 də bu qalsın. Gələn bölüm daha da belə yaxşı düzəldəcəm. İnşallah. Qapını düzəldək. Orada da qapı. Hə. 3 də yarandı. Tezcə qapını qoyun. Tez tez. Amma zarafatsız qəşəng oldu, ye. Girdim belə. Ev ləvazimatda burada belə balkon. Belə. Bildiniz də yəni. Deyə bilmirəm yaxşı. Hə. Buradan. Aa, gözlə görüm üstündə odun. Hayda. Bir də evə getmək var. Gözlə, bildim necə eləyəcəm. Baxın belə. Bax. Odunları bura qoydum. Tez bu 22 dənə götürüm. Aha, bildim necə eləyəcəm. Baxın. Bunu belə, belə, belə. Bu da belə. Gəldim, elədim. Ay sən necə görüm bura. Ay! Ah. Siyə yaxşıdır. Ha, sizə mükəmməl. Dostlar, videomuz bu kadar idi. İnşallah ki kanala abone olup video beğenmişsinizdir. Herkese sağ olun.